Bocaya idman növüzrə Azərbaycan şempionatının final mərhələsi olub. Bakı idman sarayında baş tutan yarışda 50-dən çox müxtəlif kateqoriyalı idmançılar bacarıqlarını göstəriblər. Tamaşaçıların iştirakı ilə keçirilən yarışın qalib və mükafatçıları bir günlük mübarizənin sonunda məlum olub. Yarışda fərqlənən idmançılara mükafatları qazilər və paralimpiyaçılar təqdim ediblər. Şempionatda Azərbaycanın hər bir bölgəsindən olan 50 olan insanlar iştirak edirlər. Onların arasından qaliblər milli komandaya seçilərək ölkəmizi dünyada təmsil edəcək. Turnirin əhəmiyyəti odur ki, fiziki məhdudiyyəti insanların evdə özünə qapanıb qalmamaları. Bu idman vasitəsinə həm cəmiyyətə inteqrasiya edirlər, həm bir reabilitasiya vasitəsidir, həm də bu dünyanın 70 ölkəsində və paralimpiya idman növlərinə daxil olan bir idmandır ki, hədəfimiz də Fransada keçiriləcək 2024-cü ildə paralimpiyada iştirak etməkdir.